Kim aktarırsınız? Novruzov Əli Fərmanoğlu. Novruzov Əli Fərmanoğlu bu şəxsdə də? Hə. Novruzov Əli Fərmanoğlu 16 iyun 2023-cü ildə Binəqədidə itkin düşübdü. Başqa şəkili yoxdur Əli bəyin? Bir dənə də şəkil vermişdim. Kameraya düşən şəkilin. Kameraya harda düşübdü? Əzim, neçə yaşı var bu kişinin? 77. Siz onun nəyi olursunuz? Oğluyum. Bu 77 yaşlı kişinin bircə şəkili budur. Son 1-2-3 ildə toyunuz, tədbiriniz bir araya gəlib şəkil çəkdirməmisiniz? Bilmirəm, o şəkilləri var yoxsa, hər halda olar. Yəni, mən 2 şəkil vermişim. Qadan qalım, oğlu deyilsiniz. Hə. Oğlu. Dədənin, atanın şəklini çəkdirməmsən. Ver görüm, xanımına verin. Xanımına verin. Şəkil evdə çox var. Ancaq... Ən son bir ildə çəkdirdiyi şəkillərdən bizə ver. Çünki burada tamaşaçı necə görsün? Mən belə diqqətlə baxıb nəsə ayırt etmək istəyirəm. Bu Novruzov Əli Fərmanoğlu. 16 iyunda itkin düşüb Binəqədidə. Şəkilə diqqətlə baxaq dostlar. Bəlkə tanıyıb bilənlər var. 050-501-0147 nömrəli telefonumuza yazın və zəng edin. Xanım, həyat yoldaşınızın psixoloji nəsə? Yox, yox, yox. Heç nə? Heç nə. Durduğu yerdə. Gedib, bununla mənə dərman alıb. Mən xəstəyəm, təzik xəstəsiyəm. Bu alıb verib. Aha. 2 kilo da töyüklərimiz var da, kənd evdir. Aha. Dən alıb verib papasının əlinə. Deyib, papa, sən buradan ged, mən gedim başqa şey var, alıb gəlib. Aha. Kişi oradan gəlib yola aldı. Daha öncə, daha öncə. O belə evdən qaçmaq, getmək, itmək, həmişə çıxırdı, gəzirdi, yəni gedirdi, alırdı, bazarlıq eləyib gəlirdi, düzdür. Nəvələ, 3 dənə nəvəm var, məktəb aparır, gətirir. Ay Allah. Sağ salamat insan. Unutqanlıq, nəsə belə son dönəmlərdə, evinizdə, ailənizdə söz, söhbət. Yox, yox, yox. Evdə tək qalırsınız, yoxsa gəlin də var? İkimiz gəlin ayrıdır, bu Qarabağ əllidir, ayrıdır, hökumətlə ev verib. Məndən ikimiz bir qalırıq. Elə belə tezdən yeyib, içib, bundan gedib, evə qayıtmayıb. Gəlib orada kameralara düşüb, polislər çox var. Ondan ayrılandan sonra kameralara düşüb. Çox düşüb, çox. Var o görüntülər, axırıncı dəfə saat neçədə, harada, həmən gün düşüb kameraya. Ayın 16-sı... Ondan sonra kamera görüntüsü yoxdur. Yoxdur, yoxdur. Öyle baxanlar indi hər hansı kamerada düşüb. Mikrofon. Düşən kamerada veriblər, yəni o polislər 1-2 dənə kamera görüntüləri veriblər. Mənim də telefonum da var, indi orada. Verin də, həmən kamera görüntülərin şahin dərhal əldə eləyin. Hə, ondan sonra hansı polislər o neçə dənə kameraya baxıb, həmən görüntüləri veriblər. Ondan sonra baxmayıblar, yəni 43-cü bölməyə mən demişəm, 43-cü bölmədən... Yəni axtarışı gedirmi polislər? Axtarışa Binəqədiyə obşi dərnəcülə vermişəm. Gedir də axtarışı. Gedir axtarışı, hələ bir aydır da, yəni heç bir nəticə yoxdur. Yəni, mən 10 dəfə də 102-yə zəng eləmişəm, bir dəfə də yəni... Yox, indi bu asan deyil də, bəs belədir də, nə qədər... Necə? Hastanələrə yoxlamış olur. Yox, hər şeydə hər halda polisə veriblərsə, polis müraciət eləyir, yoxluyur. Novruzov Əli Fərmanoğlu 16 iyunda Binəqədidə itkin düşüb. Əziz tamaşaçılar, bu şəkilə diqqətlə baxın. Xüsusilə Binəqədi ərazisində Əli ilə bağlı xəbəri olanlardan rica edirik. Dərhal bizimlə əlaqə saxlasınlar. Bəlkə maşın vurub, bəlkə nəsə, nə bilim. Hər halda ucarda Səliyyəddin necə müəmmalı şəkildə itkin düşüb. Yeri məlum, hər şey məlum, görüşdüyü şəxs məlum, yanına getdiyi şəxs məlum, telefonu götürən şəxs məlum, amma Səliyyəddin yoxdur ki, yoxdur. İnşallah Novruzov Əlinin taliyyə elə olmaz. Raydı, başa düşdüm, polisə vermişsiniz. Amma efirin gücün bilirsiniz, axı, efirdən daha tez tapılır. Gör indi ona nə deyiblər. Gör verilişlə bağlı ona nə deyiblər. Oturun, indi cavabı siz verərsiniz. Niyə? Çünki siz bura gələn neçə insanın cibinə yol pulu vermişsiniz ki, pul olmayıb. Tək mən yox, bura ekspertlər hamısı. Elə səndən demirəm, mən ümumi danışıram da, bura gələn qonaqlardan danışıram. Niyə gəlmədiniz bizə?
Xanım, mən birinci ayır bir ATV kamerası. Gəldim bura. Gələndə nə dedilər, onu denən. Bura ayır bir gəlmək üçün mənə başqaları lazım deyil. Nə dedilər? Dedilər, sən axtarımda nə istəyirlər? Mikrofon. Komersiya xarakterlidir. 3000-3500 pul istəyirlər. Yəni, hər iki yerdə dedilər, mən daha gəlmədim. Kim dedir onu? Buradan küçədən keçən, bir də bizim bir neçə məhlədən cəmaat. Sən bura gələydin. Onu deyənləri, bax bu dəqiqə deyirəm, Allaha tapşırıram. Ya Rəbbim, ən ağır bəla nədirsə, haqqıma girdiyi üçün, yalan danışdığı üçün, ən ağır bəla nədirsə, o bəla ilə onu sınağa çək. Mən buradan insanların cibinə, tək mən yox, bax burada oturanlar da daxil, bəzən mən də insanımda cibimdə pul yoxdur. Xahiş eləyirəm, deyirəm onlara yol pulu ver, onlara yemək pulu ver, dəfələrlə olub veribdilər. Siz ümumiyyətlə çoxsunu pulla elə dəvət, nə mənada? Yol pulların verir. Yox, bəsinə pulu yoxdur yazığın, dərdi var, mən nə tər eləyim? Xəstələri bura gələndə yol pulun verir xəstələr. Həkimə xəstə göndərirəm, əməliyyata yol pulu yoxdur gəlməyə, yolunu aktarmağa yol gələnlərin yol pulsun verir bu qız. Ayıb, ayıb. Pul almaq nədir? İtkisi anası itib onların yol pulsun verir, çağırır 30 lira. Yo, gəldi, mən onu da heç nə görəcəkdir. Reallığı budur ki, çıxartmışam. Bugün Balakəndi müzakirə eləyəcəyim Nərmində, amma yenə vaxt tapıb ona tamaşaçı. Amma Xoşqədəm xan, mənə elə gəlir ki, nəsə haradasa biz bir biganəlik tapacaq, şahid olacaq, ailədə müəyyən bir biganəlik. Ona görə ki, adicə şəkil məsələsində belə ancaq... Yox, xanımı deyirək şəkilləri var. İndi evdə kim varsa gəlinlərdən rica edirəm. Dərhal bizim WhatsApp nömrəsinə göndərsinlər Əli bəyin yeni şəkilini ki, biz bundan yararlana bilək. Son bir ilin şəkilləridir mi, xanım? Ümitsiz gəlib bu gündə. Kamera görüntüsündə buydu da, düzdür. Yazıq kişi. Yazıq kişi. İnşallah ki, avtomobil qəzasını. Avtomobil məsələsini oxşayır. Can, ayana, can. Allah inşallah ki... Diyə məsələdir. Oxşayır. Bir 100% elə ağlamayın, bək ölçü. Diqqətlə şəkilə baxaq, dostlar, digər şəkili verin, əziz tamaşaçılarımız. Əli bəylə bağlı xəbəri olanlardan anonimlik qorunur. Valla, görürsünüz, bu insanların da haqqına giriblər. Biz neçə günlərdir ki, itən bir günə itkinləri bir neçə saata tapıb ailəsinə veririk. Siz bugün təkcə mənim haqqıma yox. Təkcə bu verilişdə əziyyət çəkənlərin haqqına yox, eyni zamanda bu ailənin haqqına girmişsiniz. Onlar vaxtında çıxsa, bir deyir, dəmiri isti-isti döymək lazımdır da, üstündən görü nə qədər keçibdir, bir ay keçibdir. Siz götürüb yalandan insanlara ki, ay 3000, ay 3500, əslində bu verilişin, layihənin rəhbəri də mənəm, yaradan da mənəm. İntiqam həmişə deyir, gəlin bunu pullu eləyin, ondan sonra pulsuz deyəcəklər. Düz deyir, elə eləmək lazımdır ki, qədir qiymət bilinsin. Mən verilişi özüm yaratmışam. Əziyyətlə, 2 ildə 1 manat pul almadan sən axtarıramda çaba göstərmişəm. Kimsə deyə bilməz ki, niyə, nədir, nə deyil, amma düz deyir intiqam. Deyir, da bu qədər haqqa girməkdən sel heç olmasa düzgün olsun da. Ayıbdır. Mən ümumiyyətlə bir şey deyim sizə. Dünən bir hadisə oldu. Mənim əməkdaşım zəng elədi. Belə bilmir sözü necə desin mənə. Gördüm belə çox narahat şəkildə. Dedim, oğlum, sözünü deyil, çünki mən öyrəşmişəm. Deyir, ay xoş gedəm xam, axı hər zaman sizin haqqınıza giriləndə mən bilirəm ki, siz nə qədər üzülürsünüz və sizin üzülməyinizdən də insanlar itirir. Çünki mən birazca insanlardan uzaqlaşıram, yavaş-yavaş, belə deyək də, yəni inamım, etibarım itir, onlar itdikcə, onu itirdikcə mən tənhalaşıram, tənhalaşdıqca kömək etmək istəyin azalır. Və beləcə, həm sən itirirsən,
kimseye güvenmirsen, bir insan şüpheyle ne kadar yaşayar, güvensiz ne kadar acıdır bir insan için yaşamak. Aynı zamanda karşımdaki insan hakikaten ihtiyacı olan insana, hakikaten senin sevgi ve samimiyetine layık olan insana, o insanlara olan zamanında o insanların sana vurduğu zərbələri xatırlayıb kömək eləmirsən, o insan da itirir. Yəni, qarşılıqlı həm mən, həm qarşımdakı səmimiyyət və dostluğa layiq olan insanlar itirir. Çox pisdir bu. Və özüm üçün gündəlik yazıram. Orada bir cümləni yazdım və bunu da sizlərə deyirəm ki, biləsiniz. Deyim, yox deyim. Demeyeyim, koyun kalsın. Zamanında ne vaxtsa o gündeliği açılar ve orada okuyarsınız. Ona göre sadece bir onu deyirəm ki, ben bir şeyi anlayabilmirəm. Şahin de deyir ki, gündeliği verin, mənə satacağım. Dostlar, sadece onu deyim, bilin. Ben deyirəm, görəsən benim yaxşılığımı unudan, mənim haqqıma girən insanların sonu necə olacaq? Allahdan ömür istəyirəm ki, onları görüm. Allahdan ömür istəyirəm ki, o haqqıma girən, yaxşılığımı unudan, əməyimi itirən insanların Allah cəzasını və cavabını verərkən mən onları seyr edim. Allah o günü mənə ən qısa zamanda göstərdi. Hə... Ama yine de bence 100 adam 100 söz desə de doğmasını itirən adam o deyilənlərə qulaq asmamalıdır. Gəlməliydi, özü görməliydi yerində nə necə baş verir. Novruzov Əli Fərmanoğlu. Diqqətlə şəkilə baxaq. 16 iyunda Binəqədidə itkin düşüb. Tanıyıb bilənlərdən rica edirik. Anonimlik qorunur. Bəlkə başına bir iş gəlib. Bəlkə yoldan keçərkən hansısa bir qəza. Xahiş edirəm. 050-501-0147-yə həm yaza bilərsiniz, həm zəng edə bilərsiniz.